Və diqqət elə, gözəl sual. Əgər bir nəfər namaz halında hansı rəkətdə də olduğunu bilməsə, həmin adamın namazı batıldır. Bir nəticəyə gələ bilmirsə, bir deyəm, iki deyəm, üç deyəm, dörd deyəm, hardayam. O adamın namazı batıldır. Bir dövrə vursun, qiblədən çıxsın, təzədən namaza başlasın. Amma cəmaat namazının xeyri nədir? Səcdəni də unutsun, rəkəti də unutsun, cəmaatla bir yerdə düzgün əyilib durursansə, imamı izləyirsənsə, namazın səhiyyidir. Təsxih elədinsə, bilvə gətirin, lüzum, lüzum, səhiyyidir, narahatın. Bir məsələ oldu əlavə əsəndə. Qadın deyir ki, mən namazı qılırım, siz deyir ki, yox, qılmıyasın, mən halal eləmirəm. Onun halal eləməyə ixtiyarı yoxdur. Yox, iş oraya gəlir, bunlar boşanmaq dərəcəsində, bu hökum budur ki, bir olsa mən sənə boşayıram. İndi mən necə deyim ki, o ərinə görə namaz qılmasın? Yox, bunun hökumu nədir? İndi mən necə deyim? Deyəcəm, qız sənə boşayacaq, qalacaq küsədə, gələm onu mən saxlayacaq. Allah, nə üzrəsəm, şəri məsələ. Həddi tərəxusu mən səfərə çıxıram, hər şey bəlli. Həddi tərəxusu keçmədən, məsəl üçün, 4 kilometr keçmişəm, orucumu poza bilərəm. Həddi tərəxus kilometrləndir ki, azan və şəhərin divarları gözdən itdirsə, artıq sən həddi... Mən üzrəsəm, bu qabildən. Bakı şəhər sayılır. Misal üçün, Keşilə kənddir deyə, Bülbülə kənddir. Bəziləri o kənddən çıxanda hesablayır, amma Bakının içi daxil. İndi bir dəqiqə hal-hazırda mən bilmirəm ki, Bakıya haradan çıxmaq lazımdır, haradan daxil olmaq. O Keşilədə deyir, mən məntəqə... Sovet hökumətinin dövründə iş çox asan idi. Deməli, bir çıxış Bibi Heybət idi, bir çıxış Əziz Bəyov idi, bir çıxış da Şamaxınqa. Qutardı. Yox, biraz qabağa, biraz. Oradan məsafə hesablanırdı, əgər şəriət məsafəsi varsa, şəxsi namazın qəsir qılırdı və orucda tutmurdu. İndi hal-hazırda yeni müşfüqə qədər şimal tərəf uzanır. İndi yeni müşfüqdir, ya kənd kəsə, sən nə edəcəksən? Girirsən sistani.org-a, orada Azərbaycan bölməsini seçirsən, yazırsan, sualı belə qoyursan, hökumətin qoyduğu, burada filan məntəqə bitdi, filan məntəqə başlayır. O tablolar şəriət baxımından etibarlı sayılır, ya yox. Məsələn, sabah kənd balaca idi, qoymuşdu məsələn bura, kənd böyüdü, 5 kilometr aparıb qoyacaq ora. İndi hökumət dairəsinin o tabloları yerləşdirməsi namaz qılan üçün məsafə hesablamağına əsasdır ya. Əgər desə bəli, onda bir çıxışımız olacaq. Vağzal, üçün orada yazılır Bakı qutardı. Mən üzr istəyirəm. Orada yazılır ki, Bakın oldu, bitdi. Sən oradan elə bir hesablayacaqsan ki, həddi tərəxus haradır. Şəhərin içindən deyirəm. Məsələn, Keşilə kənddir. Mən gedirəm. Baş üstə, izah edirəm.